İllərdir belə bir çək-çevir gedir. Biz bilmirik meyxananı hara qoyaq. O, folklorun, ədəbiyyatın, poeziyanın harasındadır. Biz istəyirik bugün real izm olaraq bunu araşdıraq və dəqiqləşdirək ki, meyxana Azərbaycan ədəbiyyatının hansı səmtində dayanır. Qonaqlarımız Türkçülük bucağında meyxana ustası Qəzəlxan Pünhan Azim, müasirlik bucağında yazıcı publisist Sərdar Amin. Pünhan bəy, meyxananı hara qoyaq? Meyxana bildiyimiz kimi şifahi xalq ədəbiyyatıdır. Türkçülük bucağından yaxınlaşanda da bizim milli sənətimizdir. Demək olar ki, yeganə milli sənətimizdir. Meyxana şifahi faktdır. Aha. Ona gələn bir həssas məsələyə aydınlıq gətirək. Meyxanaçılar bir-birinə müraciətdə şair deyə müraciət edirlər. Aha. Əlbəttə, bizim aşıqlarımız da şair hesab olunur. Yəni, şeiri olan şəxsə şair deyirlər. Amma müasirlik baxımından, əgər bir meyxanaçının mətni yoxdursa, o qəzəl, şeir yazmırsa, ona şair demək müraciət olaraq nə dərəcədə doğrudur? Bilirsiniz necədir? Yəni, biz buna şifahi xalq ədəbiyyatı deyiriksə, təkcə buna şifahi xalq bu hissədən yanaşmalı deyilik. Ədəbiyyat sözü də bura daxildir, şifahi xalq ədəbiyyatı. Yəni, meyxana deyən də bu sözü ilk adı götürən şifahi xalq ədəbiyyatının fikirləşəndə həm bunu şifahi tərəfin fikirləşir, həm xalqla şifahi tərəfdən münasibət yaratmağı fikirləşir, həm də bunu ədəbiyyat tərəfin fikirləşir. Ədəbiyyat tərəfin fikirləşən meyxanaçılar öz bədahətin dediklərinə də artıq bir şeir nümunəsi demək olar, qəzəl nümunəsi demək olar. Bədahətin dediklərinə belə. Seyid Əzim Şirvani də meyxana deyib. Razı. Əli Ağa Vahid də. Aha. Amma bunlar meyxana ilə tarixdə qalmayıblar. Bunlar öz mətni ilə, qəzəli ilə tarixdə qalıblar. Yəni, heç kəs Seyid Əzimə demir, meyxanaçı. Aha. Bilirsiniz necə, burada necə yanaşmaq lazımdır? Burada baxır meyxanaya necə yanaşırıq? Məsəl üçün, ola bilər ki, adam meyxanaya dediyim kimi də bu el şənliklərində gördüyü formatda yaxınlaşır və elə bilir ki, meyxana yalnız budur. Elə dedikdə, elə deyəndə biz Vahidin el şənliyidə dediyi əsərlərə meyxana deyirik. Amma ümumi tərəfdən meyxanaya baxanda ki, bu əruzun qaydalarına riayət olmaqla, poeziz olmaq şərti ilə, buna baxanda artıq ola bilər ki, o qəzəllərin özündə, Vahidin yazdığı qəzəllərin özündə meyxana prosesi ki, meyxana kimi götürmək olar. Yəni, onları da bədahətdən deyib, üslub olaraq indi qəzəl kimidir. Aydındır. Sərdar bəy, sizin özünüzün xüsusi bir araşdırmalarınız var meyxana üzərinə. Mənə maraqlıdır, orada nə baş verir? Tendensiya olaraq nə baş verir? Aha. 2015-16-cı ilə, 5-6 il əvvələ qədər düşünürdüm ki, meyxana yəni sadəcə insanlardır, öz belə deyək də işlərindəki belə bir hissi istəyib ifadə edirlər və kimlər də bunu sevir. Mənə biraz lokal, çox lokal, biraz yox, çox lokal və o qədər də bizi narahat etməli olan bir sahə kimi, proses kimi görmürdüm. Amma son bir neçə ildə artıq düşünürəm ki, biraz şəxsində danışıram, amma düşünürəm ki, bu sahədə olan insanlara hamısını bu məqam düşündürür, əminəm buna. Artıq bu meyxana Azərbaycanda yetişib, Azərbaycanda formalaşmış və özünü ayaq üstə saxlayan, özü-öz maddiyyatını, mənəviyyatını təmin edən, bəlkə də yeganə incəsənət sahəsi, incəsənətə aid olan, ədəbiyyata, sözü aid olan, bəlkə də yeganə sahədir ki, deyirlər, qazanırlar, insanlar da sevir, hətta milyonlarla izləmə var. Yəni, industriyası var da, sənayeni özləri formalaşdırıb. Formalaşıb artıq, belə bir sənaye var. İndi pisdir, yaxşıdır, daha yaxşı ola bilərdi, necə olmalıdır, bu təbii yəqin ki, bu verilişdə bunlardan danışacaq. Amma bu artıq təbii şəkildə formalaşıb. Bugün heç kim, heç bir qurum, heç bir ideologiya səbəb olmadan meyxanaçılar və meyxana sevərlər bir-biri ilə kontaktadır və burada bir biznes var. Aydındır. Deməli, meyxana şeirdir. Aydınlaşdıraq mən istəyirəm. Meyxana şeirdir. Azərbaycan xalqı da şair sevər, şeir sevər xalqdır. Bəs nəyə görə, məsələn, Vaqif Bayatlı Odərboyda nəhəng bir şairin kitabı 500 tirajla satılmır, amma şeirin bir növü meyxanaya, folklorun bir növü meyxanaya adamlar milyonlar baxır,
və minlərlə pullar xərcləyir. Bu paradoks nədir? Siz dediniz ki, öz sənayesini özü yaradı. Bəli. Düşünürəm ki, meyxana daha çox kütləyə xitab edir. Məsələn, deməli, bəli. Meyxana şeirin özü deyil, şeirin əlavəsidir. Fərdi yanaşma kimi qəbul edirəm bunu. Hətta elə şeir ola bilər ki, məsələn, indi ad çəkmədən deyə bilərik. Hətta xalq şairi almış şairlərimiz belə var ki, siz də şairsiz, qoysa onun mətnini, görür ki, çox kütləvi şeirdir və buna görə sevilib, xalq sevib bunu və xalq şairi olub. Eləcə də düşünürəm ki, əksər meyxanaçılar və meyxana meydanlarında bir çox dəyişmələr xalqa, belə deyək, topluma hesablanır, fərdlərə hesablanmır, ədəbiyyata, sənətə hesablanmır. Nadir nümunələri ola bilər ki, məsələn, onlarda biz əsl ədəbiyyat, sənət görürük. Digəri sadəcə hamı sevə biləcəyi, hamının belə deyək, anında reaksiya verə biləcəyi, anında anlayıb özünü göstərə biləcəyi ifadələrdir. Ona görə mən düşünürəm ki, meyxana kütləvidir və dediyiniz müqayisədə ona görə meyxana odur. Həm də bu müqayisəyə mən də fikir bildirmək istəyirəm. Yəni, şeirin əlavəsi, şeir və şeirin əlavəsi, bu məncə düzgün deyil. Yəni, bunu şeirin içində də bölmək olar. Məsələn, kamil şeir nümunəsi, ondan aşağı qalan şeir nümunələri. Kamil şeir nümunələri az oxunur və oxucusu da az olur. O birisi şeirlər amma daha çox məşhurdur. Bu şeirin içində də belədir. Bu meyxananın içində də var ki, məsəl üçün, kamil nümunələr dediyim qaydalara riayət edilənlə deyilən sözlər və deyilən adam, yəni o qədər maraq qazanmır, o qədər uğurlu deyil, o qədər şöhrəti yoxdur, o qədər də qazana bilmir. İndi bir şeyi aydınlaşdıraq da, deməli, bir var gerçək poeziyanın özü, bir də var toyxanalarda xalqa təqdim olunan sadələşdirilmiş şeirlər. Belə ifadə nə dərəcədə təbiri caizdir? Artıq ona elə bil poeziya məkan verir elə bil. Deyirik, bir var poeziyanın özü, bir də var toyxanalarda sadələşmiş. Amma digər bir şeydir. Ola bilməz ki, toyxanada poeziya olsun, məsələn. Olur, niyə olur? Ola bilər, məkan verməyə nə də olur. Mən sizə bir söz deyim, əslində elə Azərbaycan poeziyasında xalqla şiirin arasında ən ciddi körpü elə meyxanaçılardır. Yəni, şiir orada əməllə başlı meydan qazanır. Meydan qazanır. Daha çox ərzun qalmasında köməkli göstərəsən. Və bizim bir çox şairlərimiz, məsələn, oturub qəzəl yazırlar bir aya. Amma mən eyni bəhirdə, toyxanada, elə sizin özünüzün bədahətən 40 dəqiqə, yarım saat qəzəl dediyinizi şahid olmuşam. Bədahətən. Yəni, bu bədahətən və onun o bir aya, yarım aya, bir ilə yazdığı qəzəldən daha üstündür. Yəni, hər halda şeiri yaxşı tanıyırıq da, biz ədəbiyyatı azdan çoxdan bilirik. Müqayisədə, təkcə sizin yox, məsələn, Allah rəhmət eləsin, Vüqar Biləcərinin. Allah rəhmət eləsin. Yəni, Vüqar Biləcərinin, Yazıçılar Birliyinin 2000 üzvündən 90%-i, ümumiyyətlə, Azərbaycan poeziyasındakı şairlərin, şair adına özünü təqdim eləmiş adamların 90%-dən daha gözəl şair, daha... Çağdaş, bəli, çağdaş şairlərdən. Daha gözəl qəzəlxan idi. Bəli, bəli. İndi 90% deyəndə avtomatik bilirəm, yəni bizə baxanlar özünü 10% aid eləyəcək ki, mən deyiləm. Bəli. Amma nə də ki, belə biz o adamlar deyirik ki, adbaat çəkək, filan, bəsməkən, bu faktdır. Yazanlar da. Siz niyə görə meyxananı ciddi hesab eləmirsiniz? Ciddi hesab eləmirəm deməyək. Birbaşa, mən heç bir yazımda meyxananın ciddi samballı sənət, ümumiyyətlə, sənətə aid olub-olmadığına hökum verməmişəm. Bu mənim haqqımda deyil. Mənim meyxanada narahat eləyən detallar olub, hissələr olub ki, onlardan yazmışam daim. Niyə, məsələn, niyə meyxana sevdiyimiz sənət formasına çevrilə bilmir? Mənim dediyim ən ucqar yer buradadır. Niyə? Bura qədər. Niyə çevrilə bilmir? Çünki düşünürəm ki, bir reformistə ehtiyac var. Kim etməlidir o reformu? Elə meyxanaçı. Meyxanaçı, yeni gənc meyxanaçılar, cəsarətli istəyir. Meyxanaçı Pürhan Əzim oturub burada. Bəli. Onun yolu necədirsə, deyil zəhmət olmasa, biz də deyək ki, bəli, meyxana reformaya getməlidir, mənim özüm də maraqlayan burada. Və necə olmalıdır? Mən sizə bir nümunə deyəcəm, düşünürəm ki, tamaşaçılar üçün də maraqlı olacaq bu nümunə. Məsələn, meyxana analiz edən uşaqlar var YouTube-da, bir meyxananı qoyurlar, o haqda danışırlar, bəli. Orada mən ötən günlərdə bir söz eşitdim, bu mənə çox pis təsir elədi və bir daha mən o yazımın
özüm üçün içində möhürünü vurdum ki, həqiqətən düz düşünmüşəm. Bəzi vaxtda meyxanaçılarla söhbətləşəndə fikirləşirdim ki, ola bilsin biraz radikalam, ola bilsin emosional olmuşam, amma bir daha düşündüm ki, həqiqətən də o göstərilənlərə birbaşa ehtiyac var. Niyə? Meyxanaçılar həmin uşaqlara deyir ki, mənim meyxanamı orada analiz eləməyin. Niyə eləməyin? Çünki o sırğalı oğlan meyxana analiz eləməli deyil. Yəni məsələ bu qədər səthi müstəvidə qalıb. Bəzi meyxanaçılar üçün. Bu çox ciddi məsələdir. Məsələn, dünya meyxana yetişib hara qədər gələcək, bizimkidir, bəli, burada sonra nə olacaq? Və bu sonrasında və ümumiyyətlə, bugün yetişən gənc nəsil, yeni tendensiyalar, biri uzaq əsrlərdən gəlmiş bir sənət, bu yanda da göz görə-görə hər gün, hər gün, hər saat dəyişən texnologiya, innovasiya, buna necə ayaqlaşacaq ki, insan düşünür ki, o sırğa taxan oğlan mənim meyxanama analiz eləməsin. Bu mənə çox pis təsir edir. Yəni, meyxanaçı, meyxana təfəkkür. Yəni, mühafizəkarlıq var. Mühafizəkarlıq da bəlkə doğrudan da düz deyir. Sırğalı oğlan getsin, sırğalı oğlanlar müzakirə eləsin də. Bu bölgünü qoyanda biz bütün sırğa taxan və belə deyək də ayrı mədəniyyətləri daha çox sevən insanları meyxanadan təcrid edirik. Meyxananı lokallaşdırırıq ki, sən ancaq məsələn bığ saxlamalısan, ancaq belə deyək də Bakı ləhcəsində danışmalısan, ancaq şapka qoymalısan ki, meyxananı sevəsən. Bu problemdir. Bəli, lokallaşanda artıq bax bugünkü meyxana bugünkü vəziyyətdə qalır, bundan oyana keçə bilmir. Mən bir dəfə rap üzərinə demişdim ki, rapin mahiyyətindədir disidentlik. İndi o xəlqi şirin reperlərdən biri mənim bir dostuma, adət üzrə qurumdakı dostuma zəng edib demişdi ki, əslində o elə deyil, yəni disident deyiləm mən. Mənim yadıma Rusiyanın ilk siyasi mühaciri Aleksandr Gertsenin Pyotr Çadayev haqqındakı fikri yadıma düşdü. Tarix necə təkrarlanır? Gertsen Çadayevə deyir ki, onun bütün yazılarında azadlıq carçılığı hiss eləyirəm. Çadayev götürür, gizli polisə məktub yazır ki, o onun öz uydurmasıdır, mən azadlıq carçısı deyiləm. İndi mən qorxuram ki, meyxanaçılara deyəcəm underground, azadlıq carçıları. O qalstuklu dörd bucaq meyxanaçılar gedib məndən şikayət edəcəklər ki, bizə aid deyil ha o. Biz yenə də çıxaq dövlət tədbirlərində, nə bilim, kesəklə, kösəklə meyxana deyək filan. Amma meyxananın mahiyyəti underground-dur da, yox. Underground deyilmi meyxana? Bu günə qədər çox özür istəyirəm. Ümumiyyətlə underground, ümumilikdə undergrounddur. Amma indi underground deyəndə Azərbaycan sayğı undergrounddur bu dəqiqə. Yəni undergroundun da sənət olaraq belə deyək də bizim undergroundumuzdur meyxana. Mən belə düşünürəm. Aydın xırdalanlı faktı meyxananı tamamilə dəyişdi. Həmin o bayaq toxunduğumuz reforma. İlk reformaçı Aydın xırdalanlıdır. Yəni, Aydınla meyxana duruldu. Tamamilə başqa bir müstəviyyə keçdi. Yəni, bu, məsələn, akademik mətin nəyə deyirik? Tekst, mətin digər bir mətindən əlaqəyə gedir də, intertekstuallıq. Biz bunu ilk dəfə Aydında gördük. Və daha sonra, məsələn, Mehman Əhmədlinin bir müsahibəsi keçən ayda yayınlandı ki, meyxanın tacı heç vaxt Aydın xırdalanlığında olmayıb. Mən başa düşmürəm, bu adamlar yığılıb bir yerə bir tac düzəldir, gətirib qoyublar kimisə başına ki, bu belə deyil, bunu şairlər seçirlər, xiridarlar, söz ustaları deyirlər ki, qardaş, meyxanın tacı bu kişidədir. Və ondan sonra kimlə qaldı? Mən yazmışdım ki, meyxananın nəfəsi daraldı. Amma sonra gördüm ki, o elə deyil. Üvqar Üləcərli var, Rəşad Dağlı var, Pünhan Əzim var. Bunlarla tamamilə başqa bir, həmin o Aydının qoyduğu xəttdə sadiqsizsiz. Allah Aydına rəhmət eləsin. Aydınla bizim dostluğumuz var idi. Həm də mən ona ustad deyərək müraciət edirdim və o mürid-mürşid məsələsi var. Maraqlıdır, bizim elə aramızda, buna da toxunacaqdır. Bizim aramızda o var idi. Yəni ustadlıq, şəyirdlik bir institut olaraq var mı, yoxsa? Var, yəni demirəm institut olaraq elə səviyyədə. Proses necə baş verir yəni? Amma dediyim kimi də, məsəl üçün necə deyim, mən bir xatirəm danışım Aydınla bağlı. Məsələn, Aydına görə mənə icazə verilmişdi uşaq vaxtı ki, meyxana deyim. Təsəvvürə evdən icazə verilər ki, atam mənim məsəl üçün razı deyildi. Allah rəhmət eləsin. Razı deyildi ki, yəni bu işdən məşğul, sənətlə məşğul olun belə. Birində Aydın ev tapşırığına baxmışdı, o
kanallarımızın birində gedən yarışmada əvvəl-əvvəl vətən işğalına imkan veririk, sonra sakitliyə, ateşkəsə fərman veririk. Orada bir söz gələcək nəsdə şikəst Azərbaycan veririk. Atam demişdi, hə, deyəcəksən sizə bax aydın kimi, belə denə, belə deyəcəksən sizə getdi. Yəni hətta mənə elə icazə verilmişdi aydın. Məktəb budur, bəli, məktəb aydın, belə oldu. Yəni bu o demək deyil ki, indi aydın mənə fərdi şəkildə oturub nəsə başa salıb, amma o özü yol açmaq deməkdir. Yəni o yol açdı mənə, yol göstərdi və yaxşısı bildim budur. Yəni bunu davam elətdirməliyəm, bacarmalıyam bundan aldığım yerdən daha da irəlilərə aparım və kimlərəsə təhvil verim, kimlərəsə daha da irəliyə aparsın. Yəni bizim öhdəmizə düşən məsuliyyət budur. Meyxananın mükəmməlliyi, bir şeyin bir mükəmməl həddi var. Bir də orta, məsələn, aşağı həddi var, həddləri var da. Meyxananın məncə mükəmməl həddi o idi ki, yəni əruzun şərtlərinə tam riayət eləyərək, poeziya olmaqla içində, sözlərin içində poeziya olmaqla, hətta dilimizin müasirliyindən istifadə etməklə, yəni ortaya bir anı müddətdə ortaya bir nəsə qoymaq. Meyxananın mükəmməlliyi budur. Yəni bədahətən çıxış eləmək, bu dediyim şərtlərə riayət etməklə. Həm də bir meydangirlik olmaq. Meydangirlik, meydan da elə deyil. Məsələn, Məşəd Baba ilə Aydın Xırdalanlının meydanında orada nəfəs kəsilir. Yəni Xırdarın nəfəsi kəsilir. Amma şair köynəy-köynəy tər tökür. Və bir gecə baş verir bu. Bir gecə boyunca. İndi kim var? O xətt deyirsiz davam eləyir. Aydından siz götürmüsünüz. Kimə təhvil verirsiniz? Aydından mən götürməmişəm. Aydından ümumiyyətlə məndən qabaq deyən əruza riayət edən adamlar məsəl üçün onlar götürüblər. Mən də hələ bir Aydından birinə o qədər geniş idi Aydın. Hələ bir şey götürə bilib Aydından. Yəni Aydın onu ilk dəfə gətirdi ki, əruz üstündə o şirinliyi ilk dəfə elədi və gördü, biz də gördük ki, şahid olduq ki, doğrudan da riayət eləməklə, bu şərtləri riayət eləməklə ortaya bir şey qoymaq olar. Biz də öyrəndik. İndi də bizim kimi, məsəl üçün, Vüqar Biləcəri, Allah rəhmət eləsin, daha dolğun şəkildə onu göstərdi, eləmək olar. Biz də öz növbəmizdə göstəririk, davam edirik. Bizdən sonra gələn gənclər də var. Yəni, demək olmur, yəni tükənir, tükənmir. Yəni, bizdən sonrakılar bizdən də yaxşı bacaracaqlar. Kimdir məsələn onlar? Kimdir məsəl üçün Pərviz Arif, məsəl üçün, həmin dediyim şərtləri riayət eləməklə, Baba Qədirli, Rəhim Həsənov, çoxdur da, yəni... Cahankeşt. Cahankeşt. Kərim abi. Bəli, bəli, onlar da həmin siyahıda, bəli. Amma çoxdular. Yəni biz 5-6-sının adını çəkdik. Amma yüzlərlə meyxanalı yan var. Səri bəhrində dil-dil ötürürlər. Bəlkə əruzu bir etalon olaraq götürmək lazımdır. Məsələn, bu meyyar olaraq əruzda. Sən meyxana deyə bilirsənsə, dinəm. Yox, Səri Bəhri də hələ əruza daxildir. Səri Bəhri də əruzun çətin bəhirlərindən biridir. Yox, əruza daxildir, rahat... Səri daha rahatdır da. Daha rahatdır, bəli, daha rahatdır. Yəni, onunla... əruzu məsələn rəməlində, rəcəzində. Aysol, bu məsələlərdən biri də bu olmalıdır ki, əruzun başqa ölçülərindən daha çox istifadə olunmalıdır. Hətta elə bir şey ola bilər ki, məsəl üçün, o qaydasında olmayan ölçülər, məsəl üçün, biz rəməl var, bildiyimiz rəməl, bildiyimiz həcəz. Biz onu ikisini birləşdirib deyirdik məşq prosesində. Bədahətən. Məşhur idi bu 30-luq. Mən onda şənliklərə gedmədiyim vaxtlardır. Mən toya gedmirdim ümumiyyətlə. 3 il, 4 il bu ərəfədə oturub bu işlə məşğul olmuşuq. Yəni bunu gətirmişik, onu 30-luq kimi məşhurlaşdı. 30-luq kimi. Qulaq açmışıq. Məsəl üçün, başqa-başqa şeylər 24-dük kimi məşhurlaşdı. Yəni, İki başlı qafiyyələr. Hələ başqa-başqa nələrsə elədik və gördük ki, hətta deyim ki, biz balaca məkandan onu eləyirdik, amma həmin o elədiyimiz şey səs yazma vasitəsilə yayılırdı. Hətta elşənliklərindəki meyxanaya da təsir edirdi. Hətta onlardan da onu tələb eləyirdilər, belə deyim. Amma o tələbi formalaşmaq. O eksperiment olaraq qalır orada. Çünki çox əziyyətli bir şeydir o. Yəni, təkcə istedad, intellekt istəmir. Mən demirəm ki, onu eləyək. Mən deyirəm ki, sonuçta olanlara riayət eləyək. Olanlara riayət eləmək borcumuzdur. Yəni, əruzun bir hissəsini qəbul eləyib, başqa hissələrini demək ki, yox, bu meyxana deyil, bu düzgün deyil.
Yəni bir hissəsini qəbul etmişiksə, başqa hissələrini də qəbul etməliyik, başqa ölçülərini də götürməliyik, bəhirlərini də götürməliyik və məsələ rəngarəng olmalıdır. Yoxsa təkcə səridə getsə bu ömrü məhduddur, işin ömrü məhduddur. Hətta o qədər bu adiləşəcək ki, yəni hər adam deyəcək, mən də deyə bilirəm də, mən də deyə bilirəm. Amma belə deyil axı, məsələnin çətin tərəfləri də var. Bəlkə bu şairlərlə meyxanaçıları, meyxana şairləri ilə belə deyək, kitab şairlərini birləşdirmək lazımdır. Necə ideya olar bu? Bunu necə görürsünüz? Bu yaxşı ideyadır. Hətta dediyim odur ki, hətta meyxananın özünü belə kitaba yönləndirmək lazımdır. Yəni, bu qarşı durma olmasını, yəni mən bunu başa düşmürəm ki, niyə qarşı durma var? Qarşı durma fikirdə olmalıdır. Yəni, fikir rəqabəti, yəni hamı bir yaxşı şey ortaya qoymaq üçün çalışmalıdır. Amma rəqabət ki, dediyim o qarşı durma müstəvisinə inir, onda artıq dediyim inkişaf olmur həmin şeydə. Cəmiyyətdə səmimiyyət yoxdur deyə. Məsələn, akademizm yüklüklərdə hər nəsniyə, hər nəsniyə. Məsələn, Elmlər Akademiyası. Bizim burada veriliş gedir aylardır. Bura çağırmışam professorlar da, filologiya üzrə elmlər doktorunu da, filologiya üzrə fəlsəfə doktorlarına, indi təzə adları ilə. Öz müdafiə elədiyi mövzuda 5 normal cümlə deyə bilmir. Bizim montaj ustası var, montajçı Sevinç xanım. Onunla mən montajda əsir qalırıq. Onları düzəldirik ki, normal bir fikir alınsın. Evdə də baxır, deyir buna baxır, cəh-cəh vururam. Amma meyxanaçılar var ki, toyxanada istənilən mövzuda saatlarla qafiyəsi, rədifi, ahəngi, ritmi yerində fikirlər bildirirlər. Yəni, meyxananın özü primitiv ola bilməz. Primitiv bir meyxanaçı ola bilər. Nəsnənin özü primitiv ola bilməz. O qədər istedadsız cazmenlər var. İstidatsız xanəndələr var. O demək ki, muğam pisdir, primitivdir. Yəni, biz bunu aydınlaşdırmamışıq. Bəli, bəli. Mən düşünürəm ki, hərdən ağlıma gəlir, məsələn, bugün bir Alman, Yahudi, bir belə deyək, tədqiqatçı gəlsə Azərbaycana, həqiqi analiz eləsə Azərbaycanda bu şifahi xalq ədəbiyyatını, meyxana, şiir filan və o şoka düşər ki, belə bir sahə var məsələn Azərbaycanda, meyxana var, günün bugünü də ölkədə ən çox izlənir, YouTube-da rekord qırır. Məsələn, bir meyxanaçının oğlunun toyu məsələn 4 milyon izlənir Azərbaycanda. Və düşünürəm ki, bir kimsə gələcək bu sahədə, bir infrastruktur quracaq, məsələn, adi bir sayt yaradacaq, o saytda elə bir funksiyalar yaradacaq ki, bütün meyxanaçıların içi düşəcək artıq ora. Meyxanaçı gedəcək toyda, boğazın damarı şişəcək, meyxana deyəcək, qışqıracaq, az qazanacaq, o adam oradan onun 3 qatını qazanacaq. Bu boşluq meyxanada var, biz bu boşluğu analiz eləyə bilmirik və tezliklə bu analiz olunacaq. Orada bir ciddi bir biznes yatır. Bu məsələnin bir tərəfi. İkinci tərəfi, bu böyük, belə deyək, möhkəm təməli və ayaqları olmayan, möhkəm, bugünlə yapışmayan, tutmayan, bugündən yapışmayan bir sahə kimi meyxanada bu boyda toplumun formalaşması biraz da məni qorxudur. Mən valla şirin adam deyiləm, hər halda birbirimizi tanıyırıq da. Nə xiridarların xoşuna gəlmək istəyirəm, nə də meyxanaçıların. Amma bir gerçək var, həmin o toyxanadakı o kütlə dediyimiz o çoxluq, ucsuz bucaqsız çoxluq bilmir nəyə qulaq astığını. Onda hayküy və şiddətdir də. Həmin kütləyə xiridar adım vermək olmur. Çünki xiridar sözü xəridən fəilindən də, yəni bir şeyin dəyərini verib almaq, dəyərini bilib almaq. Əgər o dəyərini bilib götürüb qəbul eləmirsə, o haküy salır da. Haküy salır, amma bizi də çaşdıra bilir. Çaşdıra bilir, hətta fikri də formalaşdıra bilir. Sərdar Aminin bir yazısından bir cümlə məni çox etkiləyib. Deməli, söhbət budur ki, meyxana xiridarları, bəlkə də xiridarlar yox, həmin o haykü və şiddətçi çoxluq, meyxana ustalarını toyxanalarda götürürlər çiyinləri üzərində. Və zaman-zaman həmin o toyxanadan birbaşa qəbristanlığa aparırlar. Çox qəribə talih həddidir. Amma istedadın həm də kabusu olur. O kabus onu izləyir. Böyük istedad nəinki meyxanacı, nəinki xanəndə, nəinki şair, fərqi yoxdur. Kabusu ilə birlikə doğulur və o kabus əvvəl-axır onun axırına çıxır və ən tez
zamanda. Mümkün qədər. Yanında gəzir. Bu nədir? Məsələn, Məşədi Baba. Məşədi Babanın kabusu ən yaxınındaydı. Aydın Xırdalanlı. Yəni, biz sizə şah damarımızdan da yaxınıq, əstağfurullah. Bunu bir çevirsək başqa kontekstdə, mənaya. Meyxanaçıların daha çox faciəsi şah damarlarının içindədir sanki. Məsələn, Vüqar Biləcərli. Ən yaxınındaydı kabusu. Bu nədir? Mistikadır, yoxsa həmin o toyxanadakı o çoxluğun çaşdırmasıdır. Mən Vüqarın dəfnində bir söz demişdim. Demişdim və elə bil cəmaatın sevgisi zəhərlidir. Elə bil nəsə orada yatır məsələ. Aydın sözü yadıma düşdü. Aydın deyir ki, gedirdim deyir məsəl üçün el şənliklərində yaxşı iştirak edirdim, gəlirdim sevincimlə yata bilmirdim. Gedirdim pis iştirak edirdim, gəlirdim kədərimlə yata bilmirdim. Nəticəsi yuxusuzluğudur da. Təbii yanaşmaq lazımdır məsələyə. Fikirləşmək olar ki, meyxana deyən də səhv eləyə bilər. Hətta bəzən məğlub olmaq da olar. Bəzən, yəni, mən məğlubiyyət, qalibiyyət kimi baxmıram məsələyə. Bir dəfə bizim böyük şair həmin tezcəyə deyirlər ki, birinci yerdə Azərbaycanda şair kim deyir? Deyir, mən fikirləşirəm ki, şair birinci yerdə yox, birinci göydə olmalıdır. Bəlkə də meyxanadan bu birinci, ikinci, üçüncü yerləri çıxartsaq, biraz meyxanaya göy vermək lazımdır bəlkə. Bu cıdırdan çıxardaq bunu, yarışdan çıxardaq. Ən əsas suallardan biri, meyxanada monopoliya var yoxsa yoxdur? Müəyyən qədər var. Müəyyən qədər var idi daha doğrusu. İndi yoxdur. İndi demək olar yox səviyyəsini inib. Pandemiyadır da, ona görə yoxdur. Pandemiyadan sonra toylar olacaq, yenə başlayacaq monopoliya. Məncə, bu münasibətə xatir yaranan tələbat və yaranan şöhrət, məşhurluq münasibətə xatir yaranıbsa, o müvəqqətidir. Adam çıxacaq, 3-4 meydanda özünü göstərə bilməyəcək, itib gedəcək. Musiqi meyxananın arasındadır. Ahəng mətnin içindədir. Yoxsa bizim o meyxanacı dostlar Namiq Qaraçıxurlunun, Pərviz Bülbülənin getdiyi yerdədir musiqili meyxana? Nədir bu ümumiyyətlə? Məncə, meyxananın öz ahəngi var. Biz necə ki, əruzda ölçülərə bəhir deyirik. Farslarda buna ahəng deyilir. Meyxana ora niyə getdi? Baxın, Underground-dan cavabımız buradaymış, verilişin axırında. Underground-dan çıxma səbəbi şov biznesə getməkdir. Yəni, əslində, Amerikada da rock kimi bir underground, rap kimi bir underground gedib şovaya qoşulur. Meyxananın ahəngi var, amma dediyin musiqilər onun öz ahəngi deyil. Onun təbii forması deyil. Yəni, meyxananın öz ahəngi var təbii. O, ki, biraz da mahnıdır bəlkə də. O, mahnıdır. Bu da kütlənin tələbidir də. Yəqin ki, təbii, inkişaf edilsə, o da kütlənin tələbidir. Meyxananı hara qoyaq? Bizim ən böyük səhvlərimizdən biri də hər şeyi öz adı ilə dəyərləndirməkdir, çağırmağımızdır. Biz hər şeyi öz adı ilə çağırmırıq. Məsələn, biz meyxananı dəyərləndiririk akademiklikdə. Sanki Messini beyzbolda sınayırıq. Ronaldonu tenisdə. Qardaşım, meyxananın meyxana meydanı var, orada meyxana ilə yarışdırdı bunu. Sən bunu niyə gətirirsən Nizami Gəncəvinin müstəvisinə, Əli Kərimin müstəvisinə? Burada əlbəttə uzacaq. Meyxana mən dediyim formada əgər inkişaf eləsə, mən dediyim şəkildə irəlləsə, yəni mən fikirləşdiyim kimi, düşündüyüm kimi, hətta meyxana dediyin şəkildə də, həmin müstəvidə də cavab verə bilər. Yəni, Mövlanənin, Yunus Əmrənin dedikləri bəyəm nə idi ki? Yəni, onlar bədaətən deyirdi, kimlərsə yazırdı da onları. Yəni, o müstəviyə də gəlib çıxa bilərlər. O dediyim şəkildə də gəlib həmin tələblərə də cavab verə bilərlər. Sadəcə olaraq, Nizami Gəncəvinin Əli Kərimi deyirsiniz, o səviyyə niyə görə qoyulmur? Çünki biz bunun ancaq o şənlikdə olan hissəsindən danışırıq. Biz ancaq onun sosial şəbəkələrdə paylaşdığı gördüyümüz şeylərindən danışırıq. Amma meyxananın sırf meydanlarda olanlar, dediyimiz o məsələlər, o meydanda gedən meyxanalar, meydanda gedən olan şehir nümunələri, onlar həmin formatda da cavab verə bilərlər. Amma kütləyə işləmək olmasın da, nə boyda balıq olursan o, necə idi o, bir soxulcanla da aldada bilərlər sən. Sizdə idi də. Bizim bir çox meyxanaçılarımızı bir soxulcanla aldadıblar. Mənim.
Məncə meyxananı hara qoymalıyıq? Məncə elə meyxana olduğu yerdə qalmalıdır. Tərpətməli deyilik. Sadəcə danışdığımız problemlər üzərində düşünməliyik. Biz nə edə bilərik? Biz nə etməliyik? Meyxanaçı meyxanasını deməlidir və hər sənətin də bir bayağı ucu var. Bayağılaşan tərəfi var. Bu təbii ki olacaq, olmalıdır və sevilən də, ən çox danışılan da o bayağılaşan istiqamətidir. Amma meyxananın o bayağılaşan istiqaməti olmasa, ümumiyyətlə istənilən sənət sahəsinin o hissəsi olmasa, o çarx işə düşməyəcək, olduğu yerdə qalacaq. Ən ciddi məsələlərdən biri də sizin bayaq dediyiniz meyxana bizə oxşuyur. Elə ona görə də gətirib monopoliyanı da salıblar meyxananın arasına. Mən çox istərdim ki, monopoliya olmasın. Bizim gözəl sevilən şairlərimiz gənclərə yol açsınlar. Qabağında kötü olmasınlar. Aydın Xırdalanlı belə deyildi. Belə deyildi. Məşədi Baba da belə deyildi. Meyxananı hara qoyaq? Bilmirəm. O İndi Azərbaycan xalqının içindədir, canındadır, nəfəsindədir. Öz toyunda, toyxanasında, meydanındadır. Bütün cavablar yanlışdır. Biz burada verdiyimiz cavablara çox da aldanmayın. Həqiqi olan suallardır. Çünki cavablar dəyişir, suallar yox. Meyxana Azərbaycan ədəbiyyatının hansı səmtində dayanıb? Bu sualı özünüzə verin. Cavabınızı da özünüzə pıçıldayın. Özünüzə yaxşı baxın. Elə... Bize de.